30'dır. Əyləş. Əyləş. Ha. Sakit ol, elə bir baxaq sizə qıraqdan, kənardan görə. Sizə görünüşdür da belə necədirlər. Tamamlayırlar bir bürək yoxsa qəhər. Görünüşə çox yaxşı oğlandı. Görünüşlər orada yaxşı oğlan oxşuyur. Görünüş pis deyil. Yaxşı da qaynanaya oxşuyur, mən belə görürüm. Bakılıdırlar. Nəzirə gəl də Bakılı. Yerlilərim. Hə. Lalə xanım və Elvin də Bakılıdır. Haralı olmağının nə fərqi? Heç bir fərqi yoxdur. Yox, ümumiyyətlə bildiririk. Yəni, deyirik də belə. Nədənsə başlamalıyıq da. Bir şey demək istəyirəm. Məncə, məsələn, sual yaranır ki, məsələn, Nəzirəyə necə bir həyat yoldaşı seçilməlidir və necə bir aday onunsun yaxınlaşmalıdır. Məncə, Nəzirə çox məsumdur, çox durudur. Çox. Ağ kağızdır. Məncə, onun üçün gələn insan, yəni bir həyat yoldaşından ziyadə, belə deyək də, ata nəvazişi göstərəcək, mən düz başa düşün. Ata nəvazişi, yəni onu sıfırdan bir növü tərbiyə edəcək. Onunla bəlkə riyaziyyat oxuyacaq. Nəzirənin atasız deyil axı, Nəzirən. O mənada demədim. Ayrı şey deyil. Yox, bilirəm, başa düşün. Amma ki, hər halda atası varsa, deməli ona əsl həyat yoldaşı lazımdır. Bir həyat yoldaşı, hansı ki, onunla bir yerdə yazılsın pozisiyə edəcək. Əgər ancaq elə ərrik eləmir ki, adama. Yəni, bu indi biz razılaşaq ki, Nəzirə xanım tam, belə deyək də, formalaşmış bir şəxsiyyət deyil. Demək istədiyim odur ki, onun şəxsiyyət kimi təzələndən formalaşmasında həyat yoldaşı kömək olacaq. Bəli, həm dost kimi, həm həyat yoldaşı kimi. Onun lazımsa edəcək, ona dəstək olacaq. 20 yaş kifayət qədər böyük bir yaşdır. Yəni, biz uşaq deyirik, amma 20 yaşda öz fikir olması lazımdır. Amma indi razılaşaq ki, müəyyən indi yazıda, pozuda öz düşüncələrini paylaşmaqda, fikri bölüşməkdə çətinlikləri var. Oğlum, yəni, onun üçün olan aday düşünürəm ki, elə bir insan olmalı. O keyfiyyətləri özünüzdə görə bilirsiniz. Nə qədər maaş alırsınız? 450 maaş. Eviniz var. Evlərini gətirin ekrana, evin görüntüsünü. Zəhmət olmasa, evin görüntüsünü gətirin ekrana. Şok olacaq sağımız, maşallah. 3 mərtəbə. Aa, nə yaxşı. Ev burada. Həyəti var gözəl, yaşlı, 3 mərtəbə, şəhərin gözəl yerində, dənizdə panoraması, görün nə gözəl həyətləri var, superdir. Xoşbəxtlik onda deyil. Yox, mən də sündür deyirik, hamısını nümayiş etdiririk. Nəyə görə sən istəyirsən qızımızı? Nəyə görə gəlmişsən? Nəyə xoşba gəlmişsən? Pərvanə, zəhmət olmasın. Bir dəqiqə, mikrofon. Orada var. Hə, orada var, aha, buyurun. Lalə xanımı və istəyirsən. Birinci dəfə anam gördü, yəni ki, mən işdə idim, yazdı mənə ki, belə bir xanım qızımız çıxıb verilişə. Sonra sizin veriliş olmur, qoyulmur da yazılışı, sonra baxa bilmirəm, mən işdə oluram ona görə. Sonra gəldim, haradasa bir Instagramda baxdım, gördüm sizin səhifənizdə gördüm xanım, bir az gördüm. Stolun üstünü bəziyirdi, orada biraz gördüm, bəyəndim və fikirləşdim ki, valideynim mənə heç vaxtı səhv bir kimisə məsləhət bilməz. Düzdür, ana xeyr-dua verməlidir, amma siz ancaq ananızın sözü ilə onunla evlənirsiniz, ya özünüz istəyirsiniz evlənirsiniz. Özü gəlmişdir. Xeyr, mən birinci dəfə özüm gəldim, çox özür istəyirəm, sözünüzü kəsirəm. Dünən gəldim, sadəcə icazə almışdım işdən, tez bir zamanda işə qayıtmalıydım. Gəldim, yəni özümü göstərdim ki, yəni mən varam da. Heç bir dəqiqə, Nəzirin qızım, mən sənin gözlərindən görürəm ki, bu oğlan sənə xoşuna gəlir. Ay, Şəfiqə xanım, sizin bilməliyiniz yoxdur. Almışlar. Baxışından, gözlərindən görürəm. Gülməyindən, mən də hiss edirəm. Gözləri gülür, parlayır. İndi amma hələ tələsi var. İki nəfər demək, Məhərrəm bəy və Elvin bəy bugün Nəzirə onların birini seçəcək və ona cavab deyəcək. Elvin, sonra demək, atanız yoxdur deyərsən, rəhmətə gedin. Allah rəhmət eləsin. Tək uşaqsınız. Lalə xanım, siz nə sənət sahibisiniz? Mikrofonla. Məlmə. Nə gözəl. Nəzirə yazım, oxuma məsələsi lab əla oldu ki. Elə qaynanası güzəlsən. İndi necə bir qaynan olacaqsınız? Vəziyyəti siz bilirsiniz də, Nəzirəm, ailə vəziyyəti. Bəli, bəli, bilirəm. O da mənim bir qızım. O da sizin bir qızınız. Çox gözəl ailə üçün. Çox, çox layiqətli, tərbiyəli insanlardır. Lalə xanım, necə bir qaynan olacaqsınız qızlar? Yəni, onu deyim. Narahat olmayın, niyə xaxalıyız? Mənim qızım olmadı, o mənim qızım olsun. Qızı yaxın.
bildiyim qədər bir oğul da itirmişsiniz. Allah ona rəhmət eləsin. Ona görə çox həssaslıqla yanaşırsınız Elvinin gələcəyinə. Elvin anasından bəli, xeyirlə danışır. Bizdə burada kameralar var, adamlar gəlirlər, əyləşirlər. İndi bəlkə də mən düz eləmirəm bunu, açıqlayıram. Burada yer var da, otururlar bunlar. Sonra biz oradan müşahidə edirik ki, vəziyyət necədir ki, bunların bir-birlərinə ailə münasibətləri, bir-birinə dəyəri hansı səviyyədədir. Elvin anasından sizlə danışır. Mədəni ailədir. Çox gözəl ailəyə yaşayır. Ana falan şey. Oğlan özü də belə savadlı. Bu oğlanı götürək, o gün təcili evlənməyə gələn oğlanı götürək. Gör aradan nə qədər fərq var. Yerlə göy qədər fərqi var.